Bron Tovuz klubunun nəzərində FIFA və UEFA-nın maliyyə dəstəyi ilə AFFA tərəfindən inşa olunmuş futbol akademiyasının açılış mərasimi keçirilib. Tədbirdə AFFA-nın prezidenti Rövinə Qabdullayev, Tovuz rayon icra hakimiyyətinin başçısı Məmməd Məmmədov AFFA-nın icraçı vitse-prezidenti Elxan Məmmədov, Qərp Regional Futbol Federasiyasının prezidenti Nadir Nəbiyev və Toronto Voz klubunun idarə heyətinin sədri Oktay Abdullayev iştirak ediblər. Akademiyanın tikintisinə FIFA və UEFA tərəfindən 3.5 milyon, AFFA tərəfindən isə 800 min manat maliyyə vəsaiti ayrılıb. Tikinti prosesində elan olunmuş tenderlər vasitəsilə ayrı-ayrılıqda 19 şirkət iştirak edib. Sərf olunmuş vəsait Akademiyanın ərazisində inşa olunmuş inzibati binalara, eyni zamanda 4 futbol meydançasına və sair işlərə sərf olunub. Akademiyada əsas komanda üçün 16 otaq Iki restoran, 2 mətbəx, fitnes zalı, paltar dəyişmə, hakim, iclas və 11 nəfərlik ofis otağı. Həmçinin çamaşırxana, texniki və xidmət otaqları var. Biri qapalı olmaqla ümumi 4 mini meydança inşa edilib. Stadionda 4 paltar dəyişmə, mətbuat konfransı, media nümayəndələri üçün iş, tibb, dopinq nəzarət nümayəndə, hakim və texnik otaqlar, həmçinin 2 skybox var. Xatırladaq ki, AFFA-nın icra komitəsinin 4 mart 2019-cu il tarixində keçirilən iclasında Tovuz rayonunda Turan Tovuz klubunun nəzlində futbol akademiyasının təsis edilməsi və inşə olunması barədə qərar qəbul olunmuşdu.